Bilirsiniz ki, mən sərbəst güləkçiyəm. Ayağa girməkdir, ayaq məşqləridir. Yəni, bizi çox üstünlük verir, yəni sərbəst güləkçilər. Bugün 3 idman növünü təmsil edən idmancılarla yarışma keçirdirik ki, onlar sərbəst güləkçinin ayağı tutsalar, 50 manat mükafat kazanacaqlar. Yəni, kickboks təmsil edən... Brazilski, Jiu-Jitsu. Jiu-Jitsu-nu və MMA təmsil edən idmancı. Mən də sərbəst güləkçiyəm. Üçü, yəni mən ayağımı tutsa, bir-bir, hər əsində 2 dəqiqə vaxt verəcəm. Hoş, ayağımı tutan 50 manat pul kazanır. İnşallah belə bir yarışma edəcək, 2 dəqiqə bax, hər əsində 2 dəqiqə vaxt verəcəm. Mənim ayağıma bir dəfə girsinlər, şart budur. Ayağa bir dəfə belə girsinlər. Sör, 50 manatlı duş qoymuşam. Girən duşu qazanacaq. Sponsorumuzu da yaddan çıxartmırıq, Pul Energi. Pul Energini yaddan çıxartmırıq, bizdə dəstək olur və Azərbaycanda bir nömrə energi. Bunun tərkibində kafein olduğu üçün məşqə girməmişdən bir az, yəni qəbul edirsən, ayıldır insan. Yəni yorğunluq olanda, məsələn, uyuşanda eləyəndə tərkibində kafein olduğu üçün insana ayıldır. Yəni ki, hər zaman yox, amma məşqə girəndə az da istifadə eləməyimizə məsləhət görərdir. Keçək videomuza, Full Energiyə minnətdarıq. Elinizi Kənanla. Die Probleme einfach wegstrecken. Noch bevor die Polizei kommt, ich dann rein muss und meine Jungs holen sich deinen Kopf. Hab von allem was, fühl mich pudelwohl. Doch sie wollen uns ficken, jeder Staatsanwalt dein Hurensohn. Scheine in Farben wie bei Karneval. Sag es immer wieder, ein Hurensohn bleibt Staatsanwalt. Vorauszusehen, wohin es am Ende führt. Statt dein Herz klopfen C-Junkies an Zellentüren. Deine Zukunft ein Dealer wie die anderen. Und bei der Haftprüfung ziehst du wieder ab in Handschellen. Reingehen für Money. Der Verkauf in Mengen mein Weg. Rücken krass, ey, ist vakuumiert im Bucket. Jeden Tag, den ich lauf für die Ketten Cartier. Kann die jede Woche 10 Dinge abnehmen. Der Verkauf in Mengen mein Weg.
drücken krass. Ey, es vakuumiert im Paket jeden Tag, denn ich lauf für die Kettenkarte. Alles am Marsch, haben nichts zu verlieren. Sind ein Jahr auf Jagd, um dann fünf zu kassieren. Am Block LKA, ja, wir sind informiert, doch. Yatsın görüşelim. Güzel. Sağ olun.